Azərbaycan ordusunun postlarının birinə yaxınlaşaraq kömək istəyən mülki erməni sakin Şuşadan keçən Xankəndi Laçın yolunda Rusiya sülhməramlılarına təhvil verilib. Qarabağın erməni sakininə qayğı ilə yanaşılıb. Bugün Şuşada Xankəndi Laçın yolu üzərindəki aksiya yerində həmin dinç erməni sakin Xankəndinə yola salınıb. Erməni sakin aksiya ərazisindən keçən zaman eko aktivistlərə sağ ol deyib və Azərbaycan tərəfinə öz təşəkkürünü bildirib. Bu fakt bir daha Azərbaycanın humanist mövqeyini, aksiyanın dinç xarakter daşıdığını, yolun humanitar məqsədlər üçün açıq olduğunu nümayiş etdirib. Digər tərəfdən erməni sakininin kömək üçün müraciəti Qarabağda Ruben Vardanyanın girovuna çevrilmiş 25-30 min nəfərlik erməni əhalisinin hansı vəziyyətdə saxlandığını, onların xoşbəxt həyatının təhlükəsizliyinin ancaq və ancaq Azərbaycan dövlətindən asılı olmasının nümunəsidir.